Zəfər günü Azərbaycan xalqının birliyinin, tolerantlığının təntənəsidir. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində Zəfər Bayramına həsr edilən tədbirin aparıcı şüarı məhz belə idi. Mərkəzin rəhbəri Rəvan Həsənov əsrlərdən bəri ölkəmizdə əminamanlıq şəraitində birgə yaşayan müxtəlif etnik qrupların təmsilçilərinin öz döyüş cəsarəti ilə vətən müharibəsində qələbəyə töhfə verdiyini vurğuladı. Qafqaz Müsəlmanları İdarəsinin müavini Fuad Nurullayev, Dağ Yahudiləri Dini İcmasının sədri Milik Yevdayev, vətən müharibəsi iştirakçısı Rafiq Mustafayev ölkədə yaşayan bütün xalqların birlikdə vahid Azərbaycan cəmiyyətinin inkişafına, müstəqil dövlətimizin daha da qüdrətli olmasına töhfə verdiyini qeyd etdilər. Tədbirdə Azərbaycanın multikulturalizm dəyərləri mövzusunda film təqdim olundu.